Hörmətli dinləyicilər, sizləri Nutrimin təlimlərində salamlayırıq. Bu videoda biz kurs materiallarını daha yaxşı qavramaq üçün bəzi tövsiyələr və məsləhətlər təqdim edəcəyik. Hər bir öyrənmə prosesi yalnız məlumatın təqdim olunması ilə bitmir. Əsas məqsəd həmin biliklərin dinləyici tərəfindən mənimsənilməsi və praktikada tətbiq olunmasıdır. Tədris materialının effektiv qaranması üçün düzgün yanaşma, diqqətin toplanması və fərdi öyrənmə üsullarının seçilməsi mühüm rol oynayır. Təlim zamanı verilən biliklər çox zaman müxtəlif formatlarda təqdim olunur. Məsələn, mühazirələr, vizual materiallar, qrup müzakirələri və praktiki tapşırıqlar. Bunların hər biri dinləyicinin öyrənmə tərzinə uyğun şəkildə istifadə edilməlidir. Burada məqsəd yalnız nəzəri məlumat toplamaq deyil, həmin məlumatı yadda saxlamaq və gündəlik həyatda istifadə edə bilməkdir. Bu səbəbdən tədris prosesində bəzi sadə, lakin təsirli tövsiyələrə əməl etməklə öyrənmə daha məhsuldar, asan və davamlı ola bilər. Bu bölmə məhz həmin tövsiyələri nəzərdən keçirmək üçündür. Uzun müddətli araşdırmalar göstərir ki, dinləyici informasiyanı oxumaq və dinləməklə materialın 10%-ni qavrayır və onlarda sadalamaq, təsvir etmək, izah etmək kimi bacarıqlar formalaşır. Oxumaq və dinləməklə yanaşı, öyrənəcəyi materiala vizual materiallar əlavə olunarsa, qavramanın faizi 20% təşkil edəcəkdir. Bununla yanaşı, şəxs oxuma, dinləmə, görmə və eşitmə fəaliyyətlərini eyni zamanda icra edərsə, bu zaman qavrama 30% təşkil edir. Əgər şəxs hər hansı informasiyanı izləməklə qəbul edirsə, məsələn, eksperimentlər, video şəklində, bu zaman qavrama 50% təşkil edir. Təhlil etmə, dəyərləndirmə və yaratma kimi bacarıqların formalaşması üçün şəxsi hər hansı müzakirələrə cəlb etmək, özlərini ifadə edə bilmələri üçün hər hansı araşdırma aparmağa və onu təqdim etməyə imkan yaratmaq lazımdır. Bu zaman onlarda qavrama faizi 70%-ə qədər çata bilir. Əgər şəxs hər hansı mövzunu digər şəxsə öyrədərsə, bu halda qavrama faizi 90% təşkil edəcək ki, bu da ən yüksək qavrama göstəricisidir. Beləliklə, müxtəlif mövzularda araşdırma, layihə, təqdimatlar hazırlama, müzakirə və debatlar kimi fəaliyyətə cəlb olunmaqla qavrama faizini maksimuma çatdırmaq mümkündür. Bundan əlavə, qavramanın daha mükəmməl olması üçün bəzi təməl qaydalara da əməl etmək lazımdır. Məsələn, dərsi dinləməzdən əvvəl internet bağlantısını yoxlamaq, sabit olduğuna əmin olmaq, avadanlıqların sazlığını yoxlamaq lazımdır. Dərs mühitinin təşkili vacib amillərdən biridir. Çalışıb sakit, diqqəti yayındırmayan bir mühitdə dərsə qoşulmaq tövsiyə olunur. Aktiv iştirak, dərsi mənimsəyərkən, kurs müəllifinə suallar vermək, fikirlərinizi paylaşmaq, müzakirələr qoşulmaq vacib faktorlardan biridir. Qeydlər aparmaq, əsas məqamları yazmaq mövzunu daha yaxşı yadda saxlamağa kömək edir. Nizamlı fasilələr, uzun dərslərdə qısa fasilələr edin ki, diqqət dağılmasın. Daha effektiv qavrama üsulları üçün öyrənmə üsulları, aktiv öyrənmə, mövzunu yalnız dinləməyərək öz sözlərini də izah etməyə çalışın. İntensiv öyrənmə metodundan istifadə edin. Məsələn, 25 dəqiqə intensiv öyrənmə və 5 dəqiqə fasilə. Test və tapşırıqlar, kiçik quizlər və praktik məşğələlər mövzunu möhkəmləndirir. Vizual materiallar, şəkil, diaqram və qrafiklərdən istifadə edin ki, yaddaşda daha uzun qalsın. Qrup öyrənməsi, başqaları ilə mövzunu müzakirə edin, anlayışınızı daha da gücləndirəcək. Məlumatı hissələrə bölmək.
Uzun mətnləri kiçik hissələrlə oxuyun və öyrənin. Təkrarlama. Dərsdən sonra 10-15 dəqiqəlik təkrar edin. Məlumat uzun müddətli yaddaşa köçəcəkdir. Beləliklə, bu tövsiyələr və məsləhətlərə əməl etsəniz, bu kursdan götürəcəyiniz fayda daha çox olacaqdır. Sizə yeni bilik və təcrübə qazanmaq yolunda uğurlar arzulayırıq. Sağ olun.